Mən həmişə demişəm, qurban olun millətimə. Allah məni bu millətin yolunda öldürsün. Xabarovskidən cəsarət qardaşım var. Mənə zəng elədi ki, Elçin, bizim Masallının Kolatan kəndində, Seyidlər məhəlləsində bir ağamız var, bir qardaşımız var. O öz nəvəsinə qurban əti deyir. Amma biz belə qərara gəldik ki, bunu ordumuza, yəni belə deyək, sərf eləyək. İndi görürsünüz, qurban əti mənim yanımdadır. Qurban ətini də göndərən Ağayev Mirzağa qardaşımızdır. Seyid nəsildirlər. Allah sizdən çox-çox razı olsun. 200 kilogram ətdir. Biz bunu həmişəki qaydada buğlama bişirtdirib, kapron qablar var, ağzı bağlanan qablar. O qablara yığıb, ordumuza siveci yemək kimi kamazımızın içində, yükümüzün içində çatdıracağıq. Allah bizə dəstək olan qardaşlara, ordumuza dəstək olan qardaşlara dəyməsin. Allah prezidentimizi qorusun, ordumuzu qorusun, millətimizi qorusun. Sizi sevirəm, cəsarət öpürəm səni qardaş. Bütün Xabarovskdakı qardaşlara eşq olsun.